Bugün sənə smartfon bazarını silkələyən yeni Honor 600 modelini təqdim edəcəm. Smartfonun çərçivəsi metaldan ibarətdir və əldə premium hissiyatını tam ötürür. Cəmi 0,98 mm olan bu çərçivələr ekranı daha geniş göstərir və sərhədsiz görüntü effekti yaradır. Honor 600-ün ekranı düz 8000 nit parlaqlığa malikdir. Bu o deməkdir ki, günəş işığının altında belə smartfonun ekranını rahatlıqla görə bilərsən. Sadəcə bir foto ilə kifayətlənməyin. AI Image to Video funksiyası adi şəkilləri saniyələr ərzində dinamik videolara canlandırır. Bir kadrı bütöv bir hekayəyə çevirir. Arxa tərəfdə 1 bölünsün 1.4 düyüm ölçülü, böyük sensorlu 200 megapiksel əsas kamera. End-to-end AI Remosaic texnologiyası sayəsində kadrlar studiya keyfiyyətində alınır. Daxilindəki yeni nəsil Snapdragon 7 Generation 4 prosesoru sayəsində bütün oyunları və ağır proqramları heç bir donma olmadan tam sürətdə istifadə et. Bu qədər gücü isə tam 7000 milliamper nəhəng batareya təmin edir. 80 voltluq super şarj sürətli doldurumu ilə heç vaxt enerjisiz qalmayacaqsan. Honor 600 IP68, IP69 və IP69K sertifikatlarına sahibdir. Yəni suya və toza tam dayanıqlıdır. Yağışlı, qarlı havada bu smartfonu işlətməkdən çəkinmə. Honor 600 modelini əldə etmək üçün Baku Electronics mağazalarına gəl və ya onlayndan sifariş et.